Okay. Hi, guys. These are logistics. I just kept it here for you guys if you need it in the future. So everything we've learned about front end, there is one big problem. Static pages. What I mean by static pages. Let's say you go to a website, you click a website, and the entire website has to load, right? Have you seen this kind of website? That's a bad user experience. So like, when I click something, I want to have fluid animations, etc. When you have these kind of static pages, it's really hard to get a nice interactive website, dynamic website. Let's call it dynamic website. And one of the biggest things about this problem is this. There is a software mechanism called reactive development. If any of you have worked in any kind of, for example, Java project or anything like that, like typically, let's say, let's not even go far. For example, let's take this. This is an application, right? PowerPoint or whatever, right? When I click this, the data changes. Does this make sense? This is what's called reactive, because when I click this button, underneath there is some kind of an event sent to this screen that, okay, change the screen and change the data. And the screen changes based on the data. Make sense? Like that's what's called reactive. So like you have events that listen to certain data, and if they change, the view also changes based on it. Because of that, when you have that reactive development, you get dynamic web pages. And there's been a lot of trying with JavaScript, everything, but it's been really annoying to work with. So a lot of developers started building these things called frameworks. So the idea is that they give you tools so you can build these applications faster. That's the whole idea of a framework. And these frameworks all have one big problem, that they need a way to update the user interface based on the data, okay? So like it's not, in the past, like when I gave you a question, what did you do? For example, you start writing if statement that if this data changed, update this part of the UI, right? But when you use a framework, you just say change the data, and the framework knows which part to update. Make sense? 100% makes sense, what I said? Okay. That's what's called reactive programming. A typical framework includes 3 layers. A data layer, which is your data. For example, in the previous class, we created movies, right? Your data model is basically a movie. Yeah. Then you have a logic layer. There are different mechanisms. One is called MVC, Model View Controller, and MVVM, Model View and View Model. Those are 2 mechanisms that used mostly. And the last one is the view layer. View layer is what we see. So the idea is that, let's say you click a button, right? Button sends, let's say, an event to your controller or view model. The view model says, okay, I need to get this data, and then I need to send it back to the view. So that's the cycle, okay? Nice. Front-end web framework typically written with HTML and JavaScript together. So you have HTML code and you have JavaScript, and they work together. And the most famous ones, these are currently the most famous ones. There has been many more, and they all died. But these 4 are the most many. Currently, these 2 are kind of famous, Angular and React. Here, we're going to talk about React. We're not going to talk about Angular. So React is actually an only view layer. So you don't have a controller, you don't have a model, you don't have any kind of way to manage data. You don't, because React says that just do whatever you want. We don't care. We just give you a view, okay? And the React library consists of 3 parts. This is the minimum 3 parts you can have. One is the component library. We're going to talk also about certain. The second is virtual DOM. And the third one is a new language. It's a language built on top of JavaScript. And if you remember in previous slide, I said it's most frameworks do JavaScript and HTML. But in React, it's actually HTML inside the JavaScript. So you actually write HTML code inside JavaScript itself. Okay? Let's talk about component library.
The component library is that, let me just show you with an example so you understand. I think it's this one. Yes. Do you remember this from 3 classes ago? Do you remember when we talked about CSS, we tried to make it, everything is usable, etc., etc.? Remember that? And yeah. If you look at this, you see there are a couple of objects, right? For example, this is one object, this is one object, these are objects, right? React says that I'm giving you a library, I'm going to call these objects components, okay? And the idea is that you have to use those components in a way that you can keep using them. Makes sense? So for example, if you remember, we called this a card in lecture 3. And in React, you basically create a component called card and you just add everything inside, right? Does this make sense? We're going to show you syntax, but so far, I just want you to understand what I mean by component, okay? So like you build your website, web application, you split them into smaller pieces, and then you kind of merge them together when you open. Make sense? Компания это две компании. Да, вот эта компания. Ну, это от тебя зависит. Например, ты можешь это назвать один компанией, Но React говорит, что sən elə ki, onları çox işlədə bilərsən. Sən bir dənə komponenti işlətdin, bir dənə yerdə lazımdır. Məsələn, elə ki, 3-4 dənə yerdə işlədə bilərsən. We're going to talk about this, so I'm just going to ignore this for now, okay? This is how a React component looks like. So your component is basically a class, and a class has a render function. Remember our abstract functions? Yeah. So this React.component class has an abstract render function. Just think of this, okay? And this function, for example, creates an element in DOM called div, and its children is tab content. So it's basically, this code in HTML sense looks like this, div tab content. Make sense? So like, this looks like that. But don't worry about this also. So I'm gonna show you something else in a bit, and you're gonna enjoy it more. Let's go. Then there is this thing in the React called the virtual DOM. Let's start with the problem. You remember DOM, document object model? When you update a DOM with JavaScript, this whole operation happens. So like, let's say I want to change the color, right? When I change the color of, let's say, a div in DOM, first the CSS parser does its own thing, the HTML parser does its own thing, and they render and they do the actual painting, actual draw, what we see. And this happens, okay, let's say that we do it once, it's okay, right? But let's say you do this hundreds of times. So this operation has to happen hundreds of times, right? What if we do it, let's say, 50 at a time? So like we update the DOM, this part basically 50 times, then do one render. It's gonna be cheaper, right? Make sense? Başa düşdünüz nə dedim? 100%. Sadəcə qoru minə sözə deyirsən. Bu adi DOM-da siz nəyisə dəyişdirsə bir dənə ilə, o dəqiqə hər şey dəyişəcək. Hər dəfə elə olur. Yani değişikliği olmalarından sonra bütün komponentler kazanılır. Yok, bak bu komponent var. Ona dersen bütün büyük şəkildə. Sən fikirləş ki, səndə dərdiv var. Düzdür, sən divin rəngini dəyişirsən. Rəngin dəyişəndə CSS parser var. Geri axı, okey, rəngin nə oldu, qırmızı, bu başa düşür də CSS. Gedir bunu qoyur, bunun nəsə trisi var, öz trisi təzdən. Hər şey yapır. Və bunu təzdən, ekranı təzdən elə bir update edir. O frame-ləri təzədir. Vez normal. Nie wezdą. Onu wezdą renderce. Da. Может, что məsəl üçün Chrome nəyisə edir ki, okey, biraz ağırlı edir, update edir, biraz hissəsini eləsə. Amma ideya odur ki, bütün DOM-u update. Məsələ burada o deyil ki, eləsini update. Kompüterin gücü olsun da çox. Amma ideya odur ki, sən bunu səndə minət bir saniyə içində. Başa düşdünüz, çox expensive bir dənə operasiya. Tabii.
So because of this, React team basically created a separate DOM tree that's not the actual browser. Okay, this is basically a JavaScript object called DOM. It's a copy of the DOM. Okay, and all the updates that we do, they're first stored here. Okay, and based on the, let's say, your frames per second, let's say you want your website to be 1/60, right? 60 frames per second. This thing doesn't immediately update the actual DOM. Okay, this thing waits, I don't know, like 10 milliseconds, for example. And what it does is, special thing is that first, this stores two states. So it stores previous, what we had, and what we have now. Okay, does that make sense? And it checks, is this one changed based on the previous one? If it has changed, they actually update the real DOM, the browser store. But they update it in batch, so like they don't do one update at a time. They do like 50 updates at a time. So you have one render, but 50 updates. See? It's better. А 50 изменений, он как... У него... ждать, он вот не сразу, да? Например, 50 изменений, он не будет по... Он не сразу, он там сразу. А как он знает, до скольки ему подождать, а потом... Ну, это, если честно, я тоже не знаю, так скажем, да. Это все идеası React'ın da, yani oturup injiniyerler eləyir bunu. Kodu var, sen gir bak, ben istemiyorum bakmak dışında, öyle diyeyim. And this process is called reconciliation. And before React 16, version 16, this string closure was actually not good. Then they created a new thing called React Fiber, which made it really fast. Like, it's actually faster, about, I don't know. People say 5 times faster. I don't believe it, but let's say 5 times faster, okay? Does this part make sense? Virtual DOM. So the idea is that you have one DOM, and it basically updates the actual DOM. And your React code only updates the virtual. Make sense? Well. Now, let's talk about JS6. I don't know what it stands for, but let's just call it JS6. Okay. Do you remember this element I did? Create element, for example. Is it hard to read? Yes. Because of colors. Oh, come on. I mean, in terms of code itself, isn't it hard to read? Do you know what this does just from checking this? Do you understand what this does? So like it creates an unordered list with class name tab nav, and then adds 3 lists, the elements, list item elements, and adds tab number 1, whatever into it. Make sense? But if you remember in HTML, this was really nice, right? But currently we're working HTML inside JavaScript, right? So like this is actually creating elements in the virtual DOM. Make sense? But this is hard to read. I can barely read this. It's very hard. So React team created a new language called JS6 that makes this look like an actual HTML code. So like this is what it looks like. So you just basically create UL, V, and normal, right? One difference is that I want you to pay. You see it says class name, not just classes we used to use in it, because these are actually DOM properties. Like remember in class name is the class in DOM. This is the same way. And underneath this code compiles down to this code. Makes sense? But we don't see it, we don't care. Okay? Makes sense? So let's set up a React project now. First, we need this tool. This is the easiest way to start. You can make your life really hard, but this is actually the simplest way that React recommends to start. Called the Create React app. I have this installed already. By the way, -G stands for globally, so you can use this app anywhere. It's basically an application. And then let's just create it. Let's just run this tool and let's just wait. Let's call this, I don't know, lecture 11. Huh? Is this part clear? Have you played what I did? Are you going to be able to do that home? Huh? Okay. This thing now installs everything that you need to start with React. And we don't care what it is, okay? Everything. Let's just wait. Gərək evdəylik gələydim. Bu indi hər şeyi download edir. Nə reaction lazım deyə, library üçün, tool'lar, hər şey sənin üçün download.
Ve yarattı. And if we now check our lecture 11, wait, not this one. Let's go. So this is the project that it created. You see how many files it created? It created node modules, etc. And you have package JSON, and it installed dependencies, wrote some scripts, etc., etc., etc. This so that command did everything. Like the entire directive is created by this command. Make sense? And this also, this tool, it's not just part of this tool, but there's this thing called Webpack. We're not going to talk about it, but for not just think that this tool comes with a server. So I can just write npm start. I think npm was a bad idea to start, but let's see if it works. Yes. This thing created a server for us that's when we change a code in React, this is automatically gonna refresh. Makes sense? So like it's just easier for us to work with. So this is basic. They gave us some photo, some icon or something like that. But let's go to a file. Let's say, for example, app.js, right? We just wrote it. Let's just change something. I just wanted to see what I mean. For example, let's start testing, okay? See? Immediately, I didn't click any buttons. It just restarted. For the final project, this is how I want you. I don't want you guys to do anything crazy, okay? Any questions about how we start the React project? Now we have a React project. Does this make sense? Now I'm going to talk about two more things and we're done. State versus property. The React itself has two important things to handle data. It's very basic, but it works pretty good. There are two things. One's called prop. I said props is properties, but I'm going to call it props. Okay? Everyone calls it props. So. When you set a prop, props are always sent from parent to a child. Does this make sense? So let's say I have a parent component, and I want to change property of a certain component. For example, just look at this code. You see, for example, I said this is my parent component, right? Make sense? So I have a tab navigation, and I have items in the tab navigation. Does this make sense? Dinde nasıl? Bakın hiç göreceğim. Başa düşdünüz buranı. İdeya odur ki, mən məsəl üçün bunun title var. Amma mən deyirdim ki, mən istəyirəm komponentlər elə edeyim ki, çox işlədir. Amma mən məsəl üçün ona görə buna property verə bilərəm. Məsəl üçün title. Mən eyni komponenti 5 dəfə işlədim. Başa düşdünüz? Məsəl üçün title burada yazmışam tədbir. Burada demişəm ki, title'ı götür post print edəm. Burada təbii ki, nə istəyirsən əlavə eləyə bilərsən də komponent üçün. Let's just do this. Let's just test this one, okay? Let's go here. I'm even going to create a new file just to, let's say tab. No, let's call it tab now. So our tab navigation is this. Is this part clear? What I did? Yeah. Just a basic note. I'm gonna remove everything that we have here. Just, I don't need this anymore. And remove this also. Imports and exports, just read this at home. I've given an assignment for you, okay? I don't want to go deeper into how it works. So, let's set that. A basic idea. Remember, we had require in JavaScript when we were doing experts and require. No? This is basically the same way, but written nice. Okay, so it's clear. What this does is it's going to return a tab navigation object, right? And we have hello world 1, 2, 3.
Let me just make this bigger. Clear? Okay, when I said that we work with React, we want to make stuff reusable, right? For example, when I wrote tab hello one, hello tab hello, so this component cannot be used anywhere else, right? So let's just change this over. Let's add a new tab navigation item that basically renders that link. Make sense? For example, let's go at a file and create Каждый элемент в отдельной файле. Каждый элемент в отдельной файле желательно держать. Da, böyle daha rahat. Mesela ben biliyorum ki Сколько файлов? Сколько bunun элементов? kaç element var orada? Fikirləşmə, mən göstərəcəm bir dənə example kimi. Okay. Mən əvvəlcə istəyirəm başa düşəsiz ki, properties necə işləyir. Ondan sonra gedəcək daş. Bax bu var idi də bizdə, düzdür. Mən indi burada import eləyim, tab, nav, item. İndi mən bu liləri götürüb belə dəyişə bilərəm. Tab, nav, item, title. Və bu eyni şey eləyəcək. Amma siz indi görürsünüz, mən abstraksiya elədim. Mənim vecimə deyil ki, orada list item var, nə var içərisində, düzdür? Belə mən bilirəm ki, okey, məndə bir dənə item var, onun title var. Title məsəl üçün hello world 1-dir, ya 2-dir, ya 3-dür. Düzdür? Nə deməksin? Və bu title var, bu property-dir. Və səndə bundan çox olar. Mən indi göstərəcəm bir dənə example. Və bu title, və mən bu title-ı child kampanya, bu indi, bu bizim parent kampanya, düzdür? Bu tab-nə item child kampanya. Mən əgər istəyirəm ki, child'ın içində bu title oxuya bilər, mən girəcəm title'a, buraya yazacağım. This nədir bizdə? Class'ın disidir, düzdür? Props properties'dir. Title bizim orada yazdığımız title. Yəni, mən bu title yerinə nə istəsəm yaza bilərəm. Mən istəyirəm ki, onu da bax. Gasim yaza bilərəm işləyicədə, başa düşdünüz. Buradan yazsa orada da həmin şey olmaz. Çünki bir variable. Elə bil ki, bu neyini? Bunu sən çağıranda, bu tab-nav itemin içində bir dənə JavaScript obyekt yaradır və yazır ki, title bərabərdir hello world. Sonra da bunun içində sən o obyekti posta access edirsən. Və bu child props'ı dəyişə bilməz. Bu çox vacib bir dənə şeydir. Sən daxildən sənə verilən property-ni dəyişə bilməzsən. Başa düşdünüz? Bax, sən child elə bir parent-in verir. Buna gələn property var da, belə bir receiver. Sən onu dəyişə bilirsən, onu ancaq oxuya bilərsən. Amma parent dəyişə bilər. Məsələn, parent-də mən görürsən 3 dənə, 4 dənə yazmışam, hamısını dəyişir. Məsələn, götürüb bir dənə timer düzəltmək olar ki, adını dəyişir. Məsəl üçün deyirəm. Və gəlin bir dənə də şey göstərim sizə. Tutalım ki, məndə bu tab-nav item var. Mən istəyirəm bura bir dənə də indi URL qoyum ki, məsəl üçün getim Google.com-a nə yazır. Elə-belə icra ki. Bu input məsələsi var, bu. Sən dedin, evdə oxuyarsınız bu input. Input tab-nav item from tab-nav item. Bu JavaScript-in daha yaxşı yad. Yanında da biz eləyirdik, experts nöqtə nəsə bərabərdir nəyəsə. Node.js-də eləyir. Eyni şeydir, prosta bu daha yaxşı. Bu gələcəkdir də, ES6-da olan şeydir. Belə yazmaq lazım. Gəlin indi bura mən ahirə, bir dənə ankor qoyum da, link qoyaq. Ahirə. Gəlin belə bağlayaq. Düzdür. Və mən istəyirəm ki, bu hərfi link qoyaq. Məsəl üçün URL. Gəl bir dənə URL. Property-nin adını qoyaq URL. This.properties.URL. Düzdür. Və mən indi bu URL-ı parent-dən əlavə eləmək istəsəm, mən girəcəm bura, gəl bir dənə bu balı. Hələ harasına istəsəm, fərqi yoxdur. Yazacam məsəl üçün. Mən indi buna klik eləsəm, Google-a gedək. Və siz görürsünüz ki, mən bütün abstraksiya, mənim heç vecimə də deyil ki, orada A var, ya nə var da, düzdür. Yəni ki, bizə özümüz üçün... Hə. Content, sən komponentlər, bu komponentlər.
Və mən məsəl üçün burada niyə ankor işlətdim? Və burada sən fikirləş ki, adi məsələn Google Drive-a girmişsiniz nə varsa. Google Drive-da görmüsünüz, siz klik edirsiniz, sayt heç update eləmir, amma URL-ı dəyişir. Görmüsünüz? Və məsələn, mən də A hərf yazmışam. Onun üçün Reactive Library var, adı router. Mən burada gəlib A-nın yerinə link yazacağım, o router library-sindən olan. Və hər şey işləyəcək. Yəni ki, mən bunu abstraksiya eləməklə mən уже bilirəm ki, okey, mənim itemim budur. Və mən ona property elədim. Yəni ki, sən elə bir özün üçün bir dənə design language-da, sən bir dənə özün üçün elə bir necə deyim, struktur düzəldirsən özün üçün. Başa düşdün? Bu hissənin kimsə sualı var? Yoxdur, heç kimin sualı. Okay. This is proper, but I said that properties are, you cannot change a property, right? You cannot change it from child. If I want to change a property over time, I need to use a state. The state has three phases. When you create, you need to have an initial value. Makes sense? So for example, time elapsed, 0, right? I'm going to build a timer, that's what I'm showing this. So when you have a timer, you start from 0, right? So in the constructor, you just write something like this. This.state is equal to 1. Okay? And this is only called when a component is created. When we call react.create element or something, or we write JSX code. That's when this is created, okay? And when I update it, so I have to use this function, this.setState, okay? Because you can't just change this now. You can only set it once as an assignment, so like this state equals to something. After that, you can only change it via this function. And this function takes an object, let's say time elapsed, and it merges what you have in this state. So like it's gonna merge newest to the previous. Make sense? Merge. Mesela sende burada 5 tane element varsa, sen desen ki Allah bunu değil, bu 2 tane JavaScript obyekti, bir tane obyekt edecek. Başa merge edecek, değil mi? Arcanı merge edecek. Ve state'i access edip, ve belə də yazmaq olar. Mesela sen deyə bilərsən ki, əvvəlki state'də bizdə nə var idi? Məsələn, time elapse əvvəlki state'də 0-da. Mən yazsam this state bu, məndə indi təzə state olacaq 1. Başa düşdünüz? Time elapse. Hə? Time elapse. Elə belə bir dənə. Elə belə yaz. Ne işe yarıyor? Bu elə belə state'in içində bir dənə obyekt var. State. Что здесь представляет именно здесь state? Давай покажем. Переход. Bu bilməm niyə belə eləyir də, nəysə. Bax, gəlin bir dənə komponent yaradım indi. Prosta istəyirəm ki, göstərim sizə. Düzdür. Ki, bura default yazaq. Yazaq constructor. Okay. Super yazaq ki, parent-i çağırsın, bizə olacaq. Və mən yazıram ki, this.state. State bizdə bir dənə obyekt, həmişə obyekt. Sən yazmasan da obyekt olacaq. This.state bərabərdir time elapse. Super. Okay. Və gəlin bir dənə set intervalı eləyək. Yadınızda da set interval. Hə. Yazaq set interval. Mən уже təzə sintaks işlədəcəm, okay? Yazıdadır bu. Funksiyanı beləcəm. Mən yazacağım state. Bu da funksiyadır, hə? Bu funksiyadır. Oysa bunun bir dənə argumenti var, previous state. Və mən gərək return eləyim nə? Təzə bir dənə obyekt return eləyim. Bunu belə mötərizəyə salaq, biraz yaxşı görünsün. Belə yazaq. Bu bildin də neyini? Bu indi bu time elapse bir çox alınacaq. Hər bir saniyədən bir. Hə, və indi neyini? Gəl bura yazaq belə bir şey. This.state.time elapse. Okay. Gəl bura bir dənə də input eləyək. Bunu divin içinə salmaq lazımdır. Salaq divin içinə. Buna bax, time işləyir.
Özü çox qıraqdadır və əlləşmirsən. Görürsən. Yəni sən gördün mən neyəm? Mən bütün ayırdım. Məndə elə bir timerin logikası başqa bir yerdə oturur və bunu render eləməyi tam başqa bir yerdə. Onda timer. Ancaq timer çox şeydir. Sən nə istəyirsən saxla o state-ni. Məsəl üçün, gəl bir dənə example verim. Bax. Gəl belə bir şey eləyək. Nə cür eləyək bunu? Timer'ı əlavə fayda yaratdı. Hə, bu timer.js-də bir dənə təzə klass yaratdı. Təzə kampaniya yaratdı. Bu super deməkdir ki, parent-in constructor çağırır. State-i sıfıra qoyuram, deyirəm interval. 1 saniyədən bir təzə state bərabərdir köhnə state-dəki elapsdan plus 1. So, elə bir 1 saniyə keçdi, 2 saniyə keçdi. Və burada da prosto deyirəm ki, print elə. Sonra onun yeni qaydayla çağırdı da. Hə, bu həmişə gedir. Bu asinkrondur. Başqa thread-də olur. Bunun fərqi yox. Amma bu funksiya götürür, bunu elə update edəcək. Bu timer interval dayanana kimi bunu update edəcək. Render bax, o bir fayda edəcək. Orada çağırdı. Hə, renderi mən app-də çağırdım. App.js-də. Şuşdu. Məsəl üçün, mən indi eləyə bilərəm belə bir şeydə. Bu, yenə deyirəm ki, sizdən asılıdır ki, məsəl üçün, gəl, götürə belə bir şey eləyək. Gəl, bura property qoyaq. Yazaq seconds, məsəl üçün 10. 10 saniyə istəyirəm. Və mən yazıram ki, bura bu constructorun içində props var. Mən bunu işlədə bilərəm. Yazıram props.second. Yaxşı. Mən indi bunu yazmışam, bunun initial state-i bu elapsdən. Olacaq bu second verdim. 10 vermişəmsə 10 olacaq, 20 vermişəmsə 20 olacaq. Və mən sonra yenə bir dənə də belə şey eləyəm. Mən götürüb yaza bilərəm bura -1. Məsəl üçün. None yazdım. Yəni, bir bax, harada yazmışam. Hə, ya seconds napisals. 10, 9, 8 getiriyoruz. İşte. Amma ideya odur ki, sən gör nə cür rahat, mən domu dəyişirəm. JavaScript-lə. Və mən heç bir manyakski, domski funksiyalar işlətmirəm də. Adicə yazmışam state timer'lar. So, bu bilir ki, o dəyişəndə print eləmir. O virtual domun işi budur. Ki, o baxır, o dəyişdi, update edir. Понятно? Props. Предыдущий сайт, props что делать? Props elə bir parent-dən bu varağa minusa girir. 0 qoymamışam. Onu da indi düzəldir. Ha, я просто поменял код. Вот смотри. Дай gözlə, bunu biraz bağlayayım. Görürsən belə? Ha. Видишь это? Я сказал минус это. И это вот props.second ise o props buzdan gəlir. Bax. App-dən. Видишь это? Bunlara qədər gələcək. Həmən onu saxlamamışam. Timer intervalı oxumuşdu, sizə bir dəfə oxumaq üçün vermişdim. Hə? O da yadınızda clear interval var. Gen də onu işlədə biləm. Bax, gəl belə bir şeydir. Yazaq this.timer. Hə? Və sonra yazaq ki if this, amma bunu belə, gəl oxuyaq da, məncə bu biraz səhvdə eləməyəm, amma nəysə. If this state time elapsed less than 0, clear interval, this.timer. Bunu niyə yazıram mən? Bunu məsəl üçün. Ki, mən bilimdə birdən mənfi olsa 0 olsun. Artıq eləsinəsin. Prosta əzimi rekomendasiya. Clear intervalı yazmasa başqadır. State timer elapsed. Yox, clear interval bu funksiyanın elə bir qonşusudur da. Bu funksiya çağır. Bu funksiya deyir ki, 1 saniyədən bir bunu çağır. Və mən buna desəm, clear o funksiyanı öldürür. O asinkrondur, o hardasa işləyir öz başqası. Mən prosta onu deyəm ki, o funksiyanı dayandır. Yəni, bu React-a aid bir şeydir. Amma məsəl üçün, bu this set state məsələn ki, bunu və bir dənə məsələ var ki, bu vacibdir ki, bu this set state var, bu o dəqiqə çağırılmır. Ona görə mən deyirəm ki, bunu sən, bu barədə this set state, bu this state. Sən onunla gəlib yazma. Belə deyim də, belə bir şey başlayır. Belə şey yazmırsan da sən. Başa düşdün? Hə? Başa düşdündə nə demək istəyirəm əsas? Siləcəm onu. Belə şey yazmaq olmaz.
Çünki sən bu funksiyanı çağırmalısan ki, React deyir ki, okey, mənə bu funksiya gəlir və o hansısa vaxt o funksiyanı çağırır. Bu məsələn, ən azından bu funksiya qutarmalıdır ki, o funksiya çağırılsın. Başa düşdün. Asenkron başlayır. Onu demək istəyir. Onu da işlərsin. Yəni, o çox vacibdir ki, bu kod qutarmamış, o çağırılmır. O update eləmir. Amma başlayanda sən belə edə bilərsən. Çünki başlayanda bir dəfə başlayır. Neçə dəfə başlayır. Düzdür. Bir dəfə başlayıbsa qoyursan valuesunu əvvəlcədən nədir obyekt. Və məsələn, indi gəl yoxlayaq. Gedək bax, nə qədər gedir. Gələk 5 saniyə qoyaq. Mənfi bizdə dayandı. Çünki mən burada less than 0 qoymuşam hər halda. Hə, less than equal to 0. Gəl bunu 5 saniyə qoyun, bezdim bunu. Bizlərə qoyun tutulur. Daha da görsün, indi 0'da dayandı. Yok, minus. O nişaz minus aydın, Böyük beraberdi ben. Yox, mən deyəm ki, kiçik bərabərdir, sən bura bir dənə else qoyaq sonra, nə özümü söyləyir. Bu bir səndə nəyə görə? Mən nə dedim ki, sən set state edirsənsə, bu bilinmir nə vaxt çağırılacaq, bu funksiyanlar. Və mən deyirəm ki, if budursa clear elə, amma yenə bu funksiyanı çağırır. Başa düşdün. Ona görə bu bir dəfədə, axırıncı dəfə çağırılır, ölməmişdən qalır. Amma sən else qoyanda bu çağırmayacaq, çünki sıfırdan bağlıcıdır. State'i başa düşdünüz. Çünki doğrudan heç nə qalmadı, React bütün budur. Başqa heç nə yoxdur deyə. Ona görə soruşuram. Hə, doğrudan. Başa düşdü. Və gəlin bir dənə də example eləyək ki, ondan da sonra sizin nə qədər vaxt keçir? Çox skop öyrənin. Ya 30 minut proşo. 40 minut. 50 minut. Hə də demişdim 1 saat olacaq. Gəl bir dənə bunu da eləyək. Ha? Hə, это вот React Statement Props, React'in daxilində olan bir şey. 2 dənə obyekt. Bax, gəlin bir dənə də şey göstərim sizə. Bax, tutalım ki, eləyək bir dənə input type bərabərdir. Placeholder da yazaq. Prefolder. Enter text, düzdür. Və mən bir dənə də götürüb span açıram, yazıram this state text, məsəl üçün. Ki initial value-unda qoyaq boş text, heç nə olmasın da, düzdür. Mən boş text-lə başlayıram. Mən deyirəm ki, sonra bu inputda da ki, biraz belə yazaq, qəşəng görünsün. Çünki text bağlayacaq. Yazıram value bərabərdir this state.text. Və deyirəm ki, on change this.set state. Burada value var da nəsə. Bu on change JavaScript-in eventidir. Mən React-in bir şeyi deyil. State, nə bilim. Text is equal to value. Okay. Her şey düzdür. Bir. Это не двух, это один сон. React не двух сторон. Вот здесь надо менять. Я говорю, что когда тексты değişirse, state'i update et. Модель update. Это mən də istəyən də model. Но здесь все это видно, понимаешь? Здесь модель такой нет. Ты можешь использовать state как модель, если у тебя маленькое приложение, вечером götürür. Amma mesela buna fikir verəsən ki, mən deyirəm ki, on change bir dənə funksiyadır da biz. Mən deyirəm ki, sənin içində olan text var da bu, düzdür. O textə value. Deyirəm ki, o dəyişəndə götür texti təzəsinə qoy. Onda o eləyəndə bu nə olacaq? O value yazılacaq da ona, düzdür. А если там поменять, тайм-аут поставить, вот там, конструкция, Да. там поменяется, да? Да. Тогда это двухстороннее, да? Почему не двухстороннее? Двухстороннее это то, что sən parent'ı da dəyişə bilirsən. Это же React вот так вот. Двухстороннее это означает, что я могу parent тоже. Понял? Вот смотри, я говорю, что конкретно пишется state update. Все.
Buna da deyirəm ki, sən ancaq state-i print et. Sən heç vecibə deyil state update olur o. Və mən burada götürüb yazsam ki, 10 saniyədən sonra state update-ə kakayarım. Просто вот я здесь это написал, да? Hem de print это state. Вот что. Если это удалим, ничего не будет. Вот смотри. Я bunu bir dənə çağıraq. Bura bir dənə default koymaq lazımdır. Yəni. Там же, это нет, там другая цена. Когда у parent-а нет, он app не меняет еще. Понял я, что хочется? Two-way data binding что означает? Он parent-а тоже да, меняет. Понятно? А здесь одна, он one-way. Он только так идет. Ты имеешь в виду, что elə bil ki, input onu dəyişir, o da inputu dəyişir. Mən başa sala bilmirəm. Dəqiq gözə qoy, bir dənə yazayım bunu. Я хочу сказать, что эти два fərqli event. Понимаешь? Mən deyirəm ki, sən bunu elədin, state-i dəyiş. Və mən sənin ki, state o dəqiqə dəyişmir. Düzdür, какое-то время. Он когда-то поменялся, все стейты где-то используются, поменяется, düzdür. Sonra set timeout eləyəndə 10 saniyədən sonra он тоже везде поменяется. Başa düşdün? Но не от формы, от этого стейта так не зависит. Başa düşdün, nə demək istəyirəm? Məsəl üçün, sən Angular'da deyirsən, modeli qoya bilirsən, input'a getsin, input'a qoya bilirsən, modeli dəyişsin. Здесь это не модель, да, понимаешь? Потому что здесь это просто внутренний один стейт. Sən Angular'da bu state var, o model. 5 dənə yerə də qoysan dəyişəcək. Düzdür. А здесь не так. Понял? Вот у тебя есть 5 инпутов, ты можешь все говорить, что bind to this model and everything. Это правда. В Angular так, да. Я так помню. Да. А в React так ты не можешь. Ты вот здесь state поставил, никакой другой компании не видит этот state, кроме твоего. Başa düşdün? Bir dənə məsələ var ki, property child görə. Başa düşdün? Yəni ki, mən deyə bilmərəm ki, timer'da state dəyiş və navigation içində nəsə dəyişsin. Amma məndə bu timer'ın içində başqa bir element olsa, ona deyə bilərəm ki, aldı. It's one way. Başa düşdün? On tak edəcək vniz. Gəlin bir dənə bu form inputu yazaq. Bravo. Sındı ya proqrameri başa gördünüz. Gəl bax nəsində, nə deyir? Error. Uyda. Excuse event amount of disseminating disease application. Bu niyə sökülür ki? Gəl baxaq. Bu on change də öyle deyəsən. Elə yazmışam necə gəldi on change. Может просто change. Hoppa. Spam component this nöqtə state nöqtə text. Belə bir şey deyək. Gəlməm bir dənə baxım DOM-da on change necədir, çünki heç bilməmişsiniz. On change. Həqiqə bu funksiyanı ayıram. Gəlməm bu funksiyanı ayıram. Dəqiq gözlə. Hə? Нет, здесь так пишется зачем-то, я уже не знаю зачем. Text is equal to value. Okay. Text. Gəl burada yazaq. This nöqtə on change. Mənə deyir ki, spanın içində error var. On change olmadan, dəyişiklik olmadan çəkilir. Yox, mən klik edirəm, hərfi basanda sınır. This nöqtə state nöqtə text məsələsidir, deyir, error. O zaman yazmır da bu nə errorda? Reactive bəzən belə şeylər, 22-də deyir. Line 22, hə. Nə olub sənə? Ayda. Bunun içində axı event gedir, bu obyekt deyir, bu ona görə. Bunun şeyi on change var, On change'in funksiyası event götürür. Burada yazılmıyor, bir dəqiqə. Event nöqtə nədir bunun adı? Gəldən baxaq. Event nöqtə target nöqtə value, budur. Bunu yazaq. Bu value return eləmir. Bu event göndər, eventin də obyektin içində nəsə zibili var.
Görürsün. Mən bunu 5 dəfə, 6 dəfə deyəcəm. Amma bu ancaq bir dənə komponentin içində. Mən deyirəm ki, change eləyəndə sənə event gəlir. Eventin value'su var da, target.value. Bu var. Bu da JavaScript-ə aid olan bir şey. Reactive bir şeydir. Funksiyaya event gəlir. Mən deyirəm ki, bu text'i dəyiş. Və o dəyişəcək özü hamısını. Başa düşdünüz bunu? 100%. Nəsə sualınız var React-lə bağlı. Mən demişdim olsa 1 saat olacaq. Nəsə sualınız olsa verin. Gülünüz. O niveau 2-3 dənə də şey var. Nə bilim, component did mount, did update. Böyle ama. Məsəl üçün, sən bir də adi fikirləş ki, sən serverdən nəsə oxuyursan da, düzdür. Sən serverdən nəsə oxuyanda o asenkron var. Amma o asenkron olsa da bu state-ə sənin access-in var deyə, məsəl üçün. Sən ki, datanı oxu, götür state-ə yaz. Onu bu cür problem. Tu асинхронность тоже есть асинхронность есть, он все равно будет problem. Помнишь, мы с тобой делали в этом проекте, логин базарили, не помню, sonra. Eyni şey sən burada da eləyə bilərsən. Sən movies varsa, məsələn, sən istəyirsən sonra movies-i oxuymaq, bura göstərməyə. Sən deyirsən ki, hə, məsəl üçün də, belə. Yazsan ki, fetch. Bunu gələn dərs keçəcək, prosta göstərəm elə belə təxminən də. Məsələn, movies, düzdür. Да, ты вот это функция. Ты запрос отправляешь серверу, и внутри его ты говоришь, что? Məsəl üçün, data равно res. Ne bileyim, datadır, nədirsə də fetch. Fetch это функция JavaScript. Это mənim funksiyamdır. Fetch. On qarşıda сейчас indi movies oxu. Nə vaxt mənə success gəlir, state-i dəyiş. O deyir, сейчас так есть этот, nə deyirlər ona. Sən deyirsən də serverdən oxumaq var. Uçə yəni deyəndə, bu model view kontrolü ideyası yox. Uçə toka view, hər şey onun üçün deyil. Və sən məsəl üçün, mən burada indi belə yazmışam da, bax, adi bir dənə ideya kimi deyim sənə ki, mən bura götürüm yazım, data, boş, loading, true. Məsəl üçün, baxın. Bu asenkron baş verir də, fetch, düzdür. Mən deyirəm ki, komponent yarananda, да, он сам где-то делает, потом обратно делает. Да. Mən deyirəm ki, indi sən bunu başlayanda yaz loading. Success olanda da loading ravno məsələn false. Prosta belə ideya kimi deyirəm də. Mən əslində işləyərdiyi movies olsaydı. Movies yoxdur deyə. Amma onu bura bu. Sonra da girirsən burada bilsən nə yazırsan. Bu adi JavaScript-dir də. Burada gic-gic sintaksisi yoxdur. Yazam ki, if this state bu indi işləməyəcək, nəysə də. Bu setsdir. Heç kim də demir ki, sən. Mən indi yazam ki, if loading, return, loading. Başa düşdü. Və bu neyinəcək? Bu birinci mənə göstərəcək, nə bilim, o loading animasiyası olur, məsəl üçün. On покажет, что это loading. А когда он fetch сделает, он loading удалит и data покажет, если я напишу. Вот этот loading, если в сайт отвезет, он попробует. Он первый отправляет state loading. Success есть, когда success он сюда это начинает читать, или он только сюда запустит? И он все читает. Вот он эту функцию. А тогда он зачем делает сразу? Когда если это 5 секунд возьмет. Помнишь, что сказали о синхронности? Что он в другом месте. И когда мы садимся set timeout koysan her hafta zachıdır. Yani izlet ve sen bu loading'i göreceksin çünkü bundan qabaq var. Ne olursa olsun. Bu funksiyon qutaranda bu baş verəcək də. Amma bu isə hansısa başqa bir dənə threaddə olacaq. Və ona görə bu birinci göstərici, loading var. Sonra return eləyəndə, səndəki də serverin pis işləyir, 6 saniyə bu return. 6 saniyə bu loading göstərir. Sonra sən bu return'da loading false qoyanda bu loading itirir. Eynəkli sən sonra
Burada da Это будет не заход сюда и куда-то. ну, сейчас сюда, ну, когда будешь сделать, render daha kakak. Başa düşdü. Doğrudan o şey saytları belə, bax Facebook belə şeydir. Bu React bildiğin kadar Facebook. Ha. Bir de bu aslında pamuk almış. Ha. Ha. Bu onun ülkedeki güzellikleri olan hamsını Ya bax sən hansısa situasiyada, o biraz çətin sualdır. Ya bax, sən dinləyə görə şey yaxşıdır. Bax bu nəyə görə? Bax sən fikirləş ki, bu komponent